1 sentyabr tarixindən bu tələb digər müəssisələrə də tətbiq olunacaqdır. Bu hansı müəssisələrdir? Bütün tibb müəssisələri, əczaçılıq və tibb müəssisələrinin ən azı 80% sentyabrın 1-nə qədər birinci peyvəndi alınması tələb olunur. Oktyabrın 1-nə qədər isə tam peyvənd olunması tələb olunacaqdır. Təhsil və elm sistemi. Burada da bildiyiniz kimi biz sentyabr ayında normal tədris prosesinə qayıtmağımız üçün təhlükəsizliyi təmin etmək məqsədilə bütün tədris sisteminin müəssisələrində ən azı 80% işçilərin sentyabrın 1-nə qədər birinci, oktyabrın 1-nə qədər isə ikinci doza ilə peyvənd olunması tələb olunur. Bütün dövlət qurumları və dövlət orqanlarında da deməli, ən azı hər bir qurum üzrə ən azı 80% işçilərin sentyabrın 1-nə qədər birinci peyvəndlə və oktyabrın 1-nə qədər ikinci peyvəndlə peyvənd olunması tələb olunacaqdır. Və nəhayət, sentyabrın 1-dən bütün xidmət sektorunda çalışan işçilərin və hər bir müəssisə üzrə ən azı 80%-nin peyvənd olunması tələb olunacaqdır. Yenə də sentyabrın 1-dən birinci doza, oktyabrın 1-dən ikinci doza. Bu, bütün deməli, ictimai yaşa obyektləri, otellər, banklar, ictimai nəqliyyat və digər xidmət sektoruna aid olan qurumlardır. Bu sahələrin siyahısı Nazirlər Kabinetinin qərarının əlavəsində öz əksini tapıbdır.